Telefonun köhnəlmiş imkanlarından bezmisinizsə, gəlin sizi texnologiyanın son mərhələsinə aparım. Orta segmentdə premium imkanları ilə seçilən Redmi Note 14 Pro 5G. İlk baxışdan düşünə bilərsiniz ki, bu model Redmi Note 14 Pro-nun eynisidir. Sadəcə 5G əlavə olunub, amma yox, çünki Redmi Note 14 Pro 5G yalnız əlaqə sürətində deyil, güclü prosessor və optimallaşdırma baxımından da sələfi ilə müqayisədə daha üstün bir seçimdir. Cihaz MediaTek Dimensity 7300 Ultra prosessoru ilə təchiz olunub. Bu da gündəlik tapşırıqlardan tutmuş oyunlara qədər hər şey sizi yarı yolda qoymayan bir performans deməkdir. Telefon 6,67 düymlü Crystal Res AMOLED ekranla gəlir. Adi versiyadan fərqli olaraq ekran parlaqlığı düz 3000 nitdir. Bu da günəş altında belə əla görünürlük deməkdir. 120 Hz yenilənmə tezliyi ilə və 1,5K ekran icazəsi ilə hər toxunuş sanki canlı hiss olunur. 5110 mAh tutumlu bateriyası gün boyu aktiv istifadəyə tab gətirir. Enerji azaldıqda isə narahat olmağa dəyməz. 45 vatlıq sürətli şarj dəstəyi ilə enerji azalanda qısa zamanda siz enerjinin bir qismini bərpa eləyə bilərsiniz. Kamera baxımından da bu model tamam başqa bir səviyyədədir. 200 megapiksel OIS kamerası sayəsində xüsusilə çəkdiyiniz hər bir görüntünün canlılığından valeh olacaqsınız. Eyni zamanda süni intellekt dəstəyi ilə çəkdiyiniz hər bir foto səhnəyə uyğun olaraq avtomatik optimallaşdırılacaq. Üstəlik 8 megapiksel ultra geniş bucaqlı və 2 megapiksellik makro ilə hər şey professional səviyyədə görünəcək. 20 megapiksellik AI dəstəkli selfie kamera üz cizgilərini təbii şəkildə önə çıxarır. İşıq və kontrastı səhnəyə uyğun tənzimləyir. Bundan əlavə bu model saniyədə 30 kadr ardıcıl çəkiliş imkanı təqdim edir və adi versiyadan fərqli olaraq 4K formatında video çəkilişlər dəstəkləyir. Əlavə olaraq eSIM dəstəyi IP68 standartlarına uyğun suya və toza qarşı müqavimətlə bu telefon həm ağıllı, həm də dayanıqlıdır. Əgər telefon sizin üçün sadəcə zəng vasitəsi deyil, notebook, fotoaparat, əyləncə mərkəzi və şəxsi köməkçidirsə, məhz bu model sizin üçün ideal seçimdir. Hazırda Bako Electronics-də Redmi Note 14 Pro 5G alana qızıl zəmanət də hədiyyə verilir. Kampaniya 6 iyunadək keçərlidir. Tələsin.